Mədəniyyət naziri Adil Kərimli iyulun 30-da görkəmli bəstəkar pedaqoq, şöhrət şərəf və birinci dərəcəli əmək ordenləri laureatı, xalq artisti Tofiq Bakıxanovu evində ziyarət edib. Bu barədə Mədəniyyət Nazirliyi məlumat yayıb. Bəstəkarın səhhəti ilə maraqlanan nazir ona xoş arzularını çatdırıb. Xalq artisti Tofiq Bakıxanov yaradıcılığına göstərilən xüsusi diqqətə görə ölkə başçısına təşəkkürünü bildirib. Əməkdar incəsənət xadimi xanəndə Agil Məlikovun səhhətində problem yaranıb. Bu barədə APAya onun oğlu xanəndə Hüseyn Məlikov məlumat verib. O bildirib ki, həkim müayinəsindən sonra Agil Məlikovun ürək damarlarının tutulduğu məlum olub. Sabah açıq ürək əməliyyatı olunacağı gözlənilir.